Sahibkar Vaxtı. Hər vaxtınız xeyir, mən Əli Əhmədov sizi Asan Radiodan salamlayıram. Asan Radio Azərbaycan Beynəlxalq Bankı və Kiçik və Orta Biznesin İnkişafına Dəstək Agentliyinin dəstəyi ilə layihə olaraq sahibkar vaxtı verilişində başlayırıq. Verilişimizdə sahibkarların problemləri, qayğıları haqda danışırıq və onlara tövsiyələr veririk, hansı ki onların öz işində faydalı ola bilər. Bizim bugünkü mövzumuz sahibkarlar üçün konstitusiyadan sonra ən vacib sənəd sayılan vergi məcəlləsi haqqındadır. Gələn il dediyimiz kimi 2020-ci ildə növbəti dəfə vergilər məcəlləsinə dəyişikliklər, əlavə düzəlişlər olacaq və indi bütün iş adamları gözləyir ki, hansı yeniliklər olacaq və yeni ildə onlar hansı formada işləyəcəklər. Bütün bunlar haqqında danışmaq üçün bizim qonağımız Equita şirkətinin partnyoru Müşfiq Əliyevdir. Hər vaxtınız xeyir Müşfiq müəllim. Xoş gəlmisiniz studiyamıza. Xahiş edəcəm sizdən hündürdən danışasınız, biraz da mikrofona yaxındırasınız. Biz indi dünyada və Azərbaycanda baş verən iqtisadi yenilikləri dinləyəcəyik. Bir neçə dəqiqəliğə yenidən studiyaya qayıdıb artıq vergilər haqqında danışacağıq. Sahibkar vaxtı. Belə, yenidən sahibkar vaxtı verişindədir, vergilərdən danışacaq. Dinləyicilərimizin nəzərinə çatdıraq ki, bizi təhsil radioda deyil, həm də Facebookda izləmək olar. Azərbaycan Beynəlxalq Bankının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin və Asan Radionun Facebook səhifəsində video formatda yayımlanırıq. Sualları olanlar şərh yerlərini yaza bilərlər. Efirə birləşmək istəyənlər 012 56 56 100 və 070 65 56 100 WhatsApp nömrəsinə suallarını yaza bilərlər. Birinci nömrə şəhər nömrəsidir, hansı ki zəng eləmək mümkündür. Biz isə vergi məcəlləsindən danışırıq, daha doğrusu vergi məcəlləsinə gələn il gözlənilən dəyişikliklər haqqında. Bizim qonağımız Equita şirkətinin partnyoru Müşfiq Əliyevdir. Müşfiq müəllim, xəbərlərdə bir kiçik xəbər vardı. Azərbaycandakı xarici təlimçilərdən biri deyir ki, Azərbaycanda iş adamlarının işə yanaşmalarından ən maraqlı yanaşması və zərəri odur ki, inşallah yavaş-yavaş və problem yoxdur. Yəni, bu üç vərdiş iş qurmağa, biznes qurmağa mani olur. Biz bilirsiniz, sahibkarlarla işləyirsiniz, bizim iş adamları, bax, bu deyilən prinsiplərə, belə deyək də, tez-tez mi müraciət edirlər? Hamını salamlayıram əvvəla. Sizin sualla bağlı həqiqətən də belə sözlərdən, belə məfhumlardan istifadə olunur və biznes adamları isə sırf konkret cavab gözləyirlər və həqiqətən də belə cavablar gələndə onlarda bu sual doğru ki, nə dərəcədə qarşı tərəf həqiqətən də maraqlıdır və konkret o cavab verə biləcək və ya verə bilməyəcək və bu səbəbdən o müəyyən bir problemi doğurur, düz deyirsiniz. Aydındır. Biz indi ümid eləyək ki, bu problemlər sonra vergidə də problem yaratmasın, çünki burada məsələ daha ciddidir. Deməli, vergi məcəlləsinə dəyişikliklər, müşmələm, siz də tanış olmuşsunuz, bilirsiniz bu dəyişikliklər nədən ibarətdir. Əsas hansı məsələlərə aiddir bu dəyişikliklər? Ümumiyyətlə, bu dəyişikliklər hələ bir də nəzərinizə çatdırmaq istəyirəm ki, hələ tam bu dəyişikliklər deyil. Təsdiqlənməyib, bunlar bəli, üstündə xeyli vücuddur, iş gedir və gözləyirik ki, bu dəyişikliklər nəticəsində daha da təkmil dəyişikliklər vergi məcəlləsinə ediləcəkdir və indiki versiyada olan o dəyişikliklərlə bağlı onu qeyd etmək istəyirəm ki, keçən il həqiqətən də xeyli bir dəyişikliklər oldu vergi məcəlləsində. Bu ildə böyük dəyişikliklər keçən il oldu daha bəli, çox. Bəli, bu ildə müəyyən keçən il baş verilmiş bu dəyişikliklərdən yerdə qalan və yaxud da bu dəyişikliklər ərzində, bir il ərzində qalxan məsələlərin yenə də o təkmilləşdirilməsi və vergi məcəlləsində növbəti bu dəyişikliklərin edilməsi gözlənilir. Burada 154 maddədən çox maddəyə dəyişiklik gözlənilir. 154 bunların, maddəyə, bəli. Bəli. Bunların çoxu müəyyən sintaksis və yaxud da ki, sırf spesifik yer dəyişmə dəyişikliyidir ki, vergi məcəlləsinin daha da o təkmil edilməsi ilə bağlı. Lakin bundan başqa bir çox aktual məsələlər də var. Misal üçün, elektron qaymaq fakturaların tətbiqi və elektron vergi hesab fakturalarının ləğvidir. Aha. Sonra, bu nə qədər ciddi dəyişiklikdir? Ümumiyyətlə, bu dəyişikliklərin baş verməsi çoxdan gözlənilirdi. Elektron qaymaq fakturanın tətbiqi xeyli vaxtdır ki, vergi orqanları o tərəfindən böyük işlər aparılır. Bəli. Və sırf elektron vergi fakturasının ləğvi isə bu
labid bir məsələ idi. Bəli, bu gözəllik. İki sənət bir-birini təkrarlayırdı hardasa. Doğru, doğrudur. Yeri gəlmişəm, mən dinləyicilərimizin nəzərinə çatdırım ki, Facebookda biz vergi məcəlləsində ediləcək layihə şəklində olan dəyişiklikləri Facebookda şərh bölməsinə atmışıq və orada maraqlananlar baxa bilərlər. Bəli. Növbəti o dəyişiklik isə ƏDV-nin o kassa metodu tam keçididir. ƏDV-nin. Bildiyiniz kimi, bəli. Əlavə dəyər vergisində bir hissəsi sırf buraxılmış vergi bəyannamələrinin və vergi invoyslarının dəyəri ilə sayılırdı. Lakin indi isə bu son dəyişikliklərdən, gözlənilən bu dəyişikliklərdən sonra bütün sırf alış və satış o tərəfi kassa metodu ilə sayılacaqdır. Bu bildiyimə görə mühasiblər hətta öz aralarında bunu vergi məcəlləsindəki ən problemli maddə adlandırırdılar. Bəli, bu həqiqətən də xeyli vaxtı vergi ödəyicilərini çox narahat edir, lüzumsuz problemlər yaradırdı və bunun da növbəti ildən tam dəyişilməsini biz gözləyirik. Bitəcəkdir. Mən soruşmaq istəyirdim ki, gələn il hansısa vergi güzəştlərinin və yaxud da vergilərin endirilməsi olan sahələr varmı? Bəli, bir yaxşı xəbər də vergi endirilməsi gözlənilir, lakin bunların sayı çox deyil. Məsəl üçün, sırf sənaye və texnologiya parklarının rezidentləri üçün azad olmalar bildiyiniz kimi 7 il müddətində idi. Lakin son da gözlənilən bu dəyişikliklərdən sonra bu müddətin 10 ilə qədər qaldırılması 7 ildən 10 ilə qaldırıldı. Sənaye parkları, məhəllələri, digər həmin ərazidə işləyənlər üçün. Bəli, bütün bu rezidentlər üçün. Əslində, bağışlayın, bir məsələni mən qeyd edirəm dinləyəcəyim üçün. Əslində, bu həmin o güzəştlər çox məsələ əhatə eləyir. Hətta gömrük ödənişlərindən də azad olunmağı deməli, əhatə eləyir. Hər hansı iş adamı xaricdən avadanlıq gətirirsə, ona görə deməli, ödənişlərdən azad olunur. Həm vergi güzəştləri var, ayrıca həm də gömrük ödənişləri var. Bu, doğrudan da əla bir güzəştdir. Bəli. O, 7 ildən 10 ilə qaldırılmışdır. Bəli. Sonra fiziki şəxslərin öz yaşadıqları əmlakların o satılması, yaşayış binası olsun. Evlərin satılması. Evləri olsun, bəli. Bizim bundan bağlı sualımız olacaqdır. Elə, əgər siz buna toxundursa, gəlin ətraf izah eləyək. Deməli, indiyə qədər belə idi də, mən öz evimi satmaq üçün 5 il gözləməli idim ki, vergi ödəməyim. Əgər 5 ildən tez satırdımsa, vergi ödəyirdim. Hansı ki, Bakı şəhərində əmsallara vurulur. Qubadada 60 manatdan hesablanırdı. Mərkəzdə, kənarlarda 18 manatdan. İndi isə bu 5 il olacaq, sırf 3 il. 3 il. 3 il satmaq olacaq. 2 ildən sonra vergi sayılmayacaq. Deməli, artıq 3 ildən sonra satmaq olar. Səbəblə mənimsə, orada hər hansı bir sahənin bir hissəsinə güzəşt olacaqdır. Bəli, 30 kvadrat metrə qədər güzəştin olması gözlənilir. 30 kvadrat metrə qədər. Məsəl üçün, ev 70 kvadratsa, 30 kvadratı güzəştə düşür. Məsəl üçün, 3 ildən tez satanda da heç tam evin bütün sahəsinə görə vergi ödənilmir. Yəni, 40 kvadrat üçün ödənilir. Doğrudan da bu evlərinin alqı-satqısına stimullaşdırır. Bəziləri gözləyirdi ki, 5 il davam eləsin, sonra evi dəyişsinlər. Amma indi faydası olar. Başqa hansı güzəştlər vardı? Ümumiyyətlə, bu toy müğənnilərinə bildiyimə görə sırf spesifik o sadələşmiş vergi ödəyiciləri üzrə müəyyən bir güzəştlər var. Misal üçün, müəyyən bir toylarda fiziki şəxs kimi, yəni o qeydən o keçmiş fiziki şəxslər kimi sırf toylarda müəyyən bir xidmətlər göstərən sənətkarlarımıza müəyyən bir güzəştlər var. Daha az vergi. Müəyyən əvvəlcə stabil aylıq, sabit məbləğ 30 manat idi, lakin o yeni ildən bu 20 manatı endirilməsi gözlənilir. Deməli, nağdsız əməliyyatların stimullaşdırılması. Deməli, keçən iki dəyişikliklərə görə, əgər mən post terminalla ödəniş eləyirdimsə, ödənilən ƏDV-nin 15% mənə çatır, yenidən qaytarırdılar. Bu hələ başlamayıbdır, yaxın vaxtlarda bildiyimizə görə başlayacaqdır. Başqa hansısa bu yeniliklərdə, vergi məcəlləsində dəyişikliklərdə belə bir stimullaşdırma üçün əlavə bir təklif varmı? Yoxsa həmin o qaydalar qalır? Ümumiyyətlə, o qaydalar hələ qüvvədədir, lakin son dəyişikliklərdən biz gözləyirik ki, bu təkmilləşdirmə və ümumiyyətlə bu post terminalların tətbiqi daha da genişlənəcək. Məsəl üçün, post terminalların quraşdırılması xərcinin növbəti vergi öhdəyi ilə əvəzləşdirilməsi də gözlənilir. Yəni ki, əgər bir vergi ödəyici müəyyən olunmuş qaydalara uyğun
post terminal quraşdıracaqsa, onun xərci müəyyən bir limit çərçivəsində müəyyən məyən olunmalıdır. Onu sonradan uyaran vergi ötəriliyi ilə əvəzləşdirəcək, yəni ki, bunun xərci olmayacaq. Yəni, kobud desək, dövlət çəkəcəkdir post terminal. Yəni, nə kimi belə idi, post terminal ağırdımsa, onun pulunu sahibkar özü çəkir xərci. İndi isə hükumət deyir ki, sən bunun pulunu ver, mən onun pulunu xərclədiyi pulu vergidən çıxacam. Bəli, yəni, belə çıxacam. Belə, biz indi qısa müddət fasiliyə ayrılıq, yenidən studiyaya qayıdacaq. Sahibkar vaxtı. Belə, yenidən sahibkar vaxtı verişində biz vergi məcələsində gözlənilən dəyişikliklər haqqında danışırıq. Qonağımız Equitas şirkətinin partnyoru Müşfiq Əliyevdir. Müşfiq müəllim, deməli söhbətimizə qalmışdı post terminallarda. İndi soruşmaq istədiyim bir məsələ vardı. Belə bir məlumat vardı ki, post terminallarla deməli aparılan dövriyyənin 25% vergidən azad olunacaq. Bu düzdürmü məlumat? Bəli, sırf müəyyən olunmuş qaydalara uyğun quraşdırılmış post terminalların istifadəsi o zaman nağdsız əməliyyatların qəbul edilməsi baş verərsə, aha, bu zaman 25% o qədər sayılmış verginin azaldılması gözlənilir. Yəni, tutaq ki, hansı sahibkar post terminala 1000 manatlıq dövriyyəsi vurulubdur. Onun 250 manatı vergidən azad olunacaqdır. Belə çıxır bu. Bu 1000 manatlıq sayılmış vergin məbləği 2% eləyirsə, yəni ki, aha, bu 2%-in 25%. Hə, yəni ki, elə o deməkdir də, dövriyyənin də elə bir ki, 25% azaldılması deməkdir. Fərq yoxdur, o da onun. Bu iş adamları üçün yaxşı bir məlumatdır. Kassaya aid deyil bu, deməli. Nağdı varanda kassaya. Sırf post terminal. Yəni əgər siz sahibkarlar tutaq ki, müştəri gəlibsə, onun üçün fərqi yoxdursa necə ödəsin? Sahibkar başqa variant yoxdursa maraqlı olacaq ki, elə post terminala bulsun ki, çünki 25% vergisi az olsun. Vergilər Nazirliyində bu vergi nəzarətinin gücləndirilməsi üçün bu dəfəki məcəlləyə dəyişikliklər var. Hər hansı bir yenilik ki, hansı ki nəzarəti daha da gücləndirəcəkdir. Ümumiyyətlə vergi nəzarətinin gücləndirilməsi vergi orqanları üçün çox maraqlı bir o tərəfdir. Aha. Və həqiqətən də vergilərlə bağlı müəyyən bir dəyişikliklər gözlənilir. Məsəl üçün sırf riskli vergi ödəyiciləri anlayışı bildiyiniz kimi vergi mədəniyyəsində var. Və bu zaman növbədən kənar vergi yoxlamalarını bu riskli vergi ödəyiciləri tətbiq ediləcəkdir. Yəni, əgər vergi ödəyici riskli vergi ödəyici kimi qiymətləndirilirsə, onda istənilən vaxt onda növbədən kənar vergi yoxlaması keçirilə bilər. Yəni, bu riskli vergi ödəyiciləri bu təzə daxil olunubdur, maddi eləmi? Bəli, doğrudur. Ümumiyyətlə, Vergilər Nazirliyi ötən ildən riskli vergi ödəyicisi anlayışı ilə artıq işləyirdi. Bu ötən ildən ki, bu ildən işləyirdi. Və bunun necə müəyyən olunması meyyarlarını nazirlik özü əslində açıqlamır. Bizə də bildirdilər ki, açıqlasaq artıq sahibkarlar biləcəklər ki, belə deyək də, biz onları necə müəyyən edirik və ona görə su istifadə edə bilərlər. Bütün dünyada bu belə-belə əməliyyat məlumatı kimi bir məlumat sayılır. Yəni, iş adamı təmiz işləməlidir ki, bu riskli ödəyici kateqoriyasına düşməsin. Düşsələr onlara qarşı doğrudan biz də baxdıq dəyişikliklərə. Doğrudan çox kəskin bir, yəni istənilən vaxtda vergi yoxlaması gələ bilər. Əgər bu adamın, bu şəxsin adı riskli vergi ödəyicisi adındadır və onun deyəsən sirrləri də heç komissiya sirri sayılmayacaqdır. Bildiyimizə görə onunla bağlı əməliyyatlar açıq olacaqdır. Yəni digər sahibkarların hansısa məlumatı komissiya sirri sayılırsa, bunda açıq olacaqdır. Yəni iş adamları bunu nəzərə almalıdırlar. Doğrudur. Ki belə dəyişiklik belə necə deyirlər, halan üzləşməsinlər. Bank əməliyyatları ilə bağlı, bank hesabları ilə bağlı əməliyyatlar və ya sərəncam qoyulması ilə bağlı hər hansı yenilik varmı? İş adamları bəzən ondan deməli narazı olurlar ki, bizim bank hesabımıza sərəncam qoyulur, yoxsa belə. Bu məsələdə dəyişiklik var? Bu məsələlər artıq indiyə qədər edilmiş bu dəyişikliklərdə, vergi mədəsində edilmiş bu dəyişikliklərdə öz əksini tapmışdı və bu son dəyişikliklərdə mənim nəzərimə dəymədi, yəni belə bir şey görmədim. Bəli, biz də görmədik, hər ehtimalə qarşısı olsun. Mən bu məsələ ilə bağlı sizdən bir məsələni dəqiqləşdirim. Bəzən sərəncam qoyulur hesaba vergi borcuna görə. Səhv eləmirəmsə, vergi məcələsinə görə sərəncam borcun 105%-nə qoyula bilər. Məsələn, bəli, 100 manat vergi borcu varsa, hesabda 105 manat bloklana bilər. Məsələn, hesabda 500 manat pul varsa, onun 500-ü də yox, amma 105 manat. Amma bəzən bank hesablarında, bank kartlarında kart bütöv bloklanır. Bu nə qədər düzgündür? Bu çox güman ki, ya bankın da səhvi ola bilər, yəni ki, ya onun o faktda
diqqətlə baxmaq lazımdır. Amma vergi məcəlləsi sırf vergi məcəlləsi 105% məbləğində müəyyən edir. Yəni borcun kartın bloklanması yoxdur belə bir şey. Bununla bağlı yoxdur. Əlavəyə dəyər vergisinə cəlb edilən dövriyyənin müəyyən edilməsi ilə bağlı maddə dəyişikliyi siz qeyd elədiniz. Bəli. Sizcə bu indiyə qədər olan vəziyyət əlavə dəyər vergisindən işləyənləri mühasiblər dediyinə görə əlavə dəyər vergisinə qoşulmaqdan çəkindirirdi. İndi bu proses həll olunacaq. Ümumiyyətlə bu, yəni bir çox vergi ödəyiciləri üçün və həmçinin spesifik olaraq ƏDV-li vergi ödəyiciləri üçün çox yaxşı bir hal olması düşünürəm. Çünki bununla bağlı həm administrativ çətinlik var idi, həm Bəli. Maliyyə çətinliyi var idi. Bir çox vergi ödəyiciləri digər öz alıcısından pul almadığı halda öz vəsaiti hesabına ƏDV-ni dövlət büdcəsinə ödəyirdilər və indi isə bu dəyişiklikdən sonra və kassa metoduna keçdikdən sonra, yəni sırf pulu aldıqdan sonra vergini də büdcəyə keçirəcəklər. Artıq bu məsələdə yaxşı bir hal olmalıdır. Sonra bir məsələ vardı, bina tikintisi ilə məşğul olanların vergiyə cəlb olunması üçün bildiyimizə görə bu məsələdə də dəyişiklik var, həmiş? Bəli, sırf bina fəaliyyəti ilə fəaliyyət göstərən vergi ödəyiciləri, bəli. Onlar üçün sadələşdirilmiş vergi artıq olmayacaq. Onlar həm ƏDV və həm də mənfəət vergisi ödəyiciləri olacaqlar. İndiyə kimi sadələşdirilmiş vergi necə ödəyirdilər? Onlar bir kvadratdan ödəyirdilər. Hər kvadratına görə müəyyən bir əmsallar tətbiq edilməklə və həm yaşayış və həmçinin qeyri yaşayış sahəsləri üzrə. Deməli Bakıda rayonlarda yerləşməsindən asılı olaraq bir əmsallıdır, yaşayış qeyri yaşayış olmaq. Bazı rəqəmi deyəsən 45 manat idi. 45 manat. İndi artıq necə olacaq? İndi artıq sırf mənfəət vergisi sayacaqlar və aldıqları pul gəlir və çıxılan o xərclərlə sayılacaq. Çünki bu həmçinin daha düzgün sayılma metodudur. Daha ədalətlidir. Və burada, bəli, və daha ədalətli və həmçinin burada vergi ödəyicilərinin və bütün bazarın ağarmasına müəyyən qədər təsir edəcəkdir. Doğrudan da deməli necə idi? Burada məsələn bina tikənlər çox bahalı bina necə deyirlər? Çox bahalı binalar inşa edənlər də eyni məbləğ ödəyirdi. Həmin ərazidə daha ucuz bina tikənlərdə səhv eləmirəmsə belə idi. Məsəl üçün bir var evin kvadratını satılır 1000 manata, 900 manata, bir də var satılır 1500, 2000, 2500. Onların ikisi də eyni vergi ödəyirdilər, amma indi burada xərc gəlir. Yəni baha satdıqca evi vergi daha çox olacaq, bəli. Bəli, daha çox vergi ödəyəcəklər. Bəli. Ağarmasına da səbəb olacaqdır. Digər dəyişikliklərə görə deməli ümidsiz sayılan vergi borcları silinəcəkdir. Bu əvvəl var idi, yoxsa indi təzə oldu? Ümumiyyətlə, ümumi prinsip vergi mədələsində var idi ki, müəyyən vergi artıq ödənilmiş vergilər müəyyən bir vaxtdan sonra 5 il müddətində istənilə bilər həm vergi ödəyici tərəfindən və həmçinin vergi orqanları o tərəfindən. İndi edilmiş bu dəyişiklik isə daha çox spesifik olaraq məhkəmə qərarı ilə qüvvəyə minmiş vergilər, faizlər və sanksiyaların vergi ödəyici tərəfindən ona ödənilməsi ötəyin ləğv olunmasıdır. Yəni, bu daha spesifik bir maddədir və onu qeyd edirik ki, vergi orqanları 5 il əgər o keçibsə, müddət onu silə bilərlər. Amma digər borcların silinməsi, qaytarılması ilə bağlı başqa bir dəyişiklik yoxdur məsələdə? Xeyr, yoxdur, bəli. Əsas bunlardır. Bəli. Deməli, bizim bir neçə dəqiqə başqa bir mövzuya ayrılırıq. İndi biz vergidən danışırdıq, amma sahibkarlar üçün başqa bir maraqlı sahə də vardı. Biz yenidən qayıdacaq vergi məcəlləsinə. Bu da sahibkarlıq biznes subyektlərinin, obyektlərin deməli, elektrik şəbəkəsinə qoşulması. Ümumiyyətlə, elektrik, qaz, işıq, bax bu şəbəkələrə qoşulmaq sahibkarlar üçün ayrıca bir sahədir, öz ayrıca bir mühüm bir işdir və bu yaxınlarda bir qədər əvvəl artıq bununla bağlı dəyişikliklər oldu, bu proses sadələşsin. Proses nə qədər sadələşib, sahibkarlarımız qoşula bilirlərmi bax belə bu şəbəkələrə? İndi biz bu barədə Azərişıq Səhmdar Cəmiyyətinin Asan Xidmətlə İş və Elektron İdarəetmə Departamentinin şöbə rəisi Nural Möhtəbəridən soruşacağıq. Nural müəllim, hər vaxtınız xeyir, təşəkkür edirik bu vaxt bizə telefon bağlantısı yaratdığınıza görə və suallarımıza cavab verəcəyinizə görə. Hər vaxtınız xeyir olsun, Əli müəllim. Mən də sizə çox təşəkkürümü bildirirəm. İlk öncə bildirmək istəyərdim ki, sahibkarların Azərbaycan Respublikası Prezidenti tərəfindən sahibkarların mövcud və ya inşa ediləcək tikinti obyektlərinin elektrik enerjisi təchizatı prosedurunun sadələşdirilməsi haqqında
2017-ci il 4 aprel tarixli 13 nömrəli fərmanında dəyişik edilməsi barəsində növbəti fərman imzalanmışdır. 25 dekabr 2018-ci il tarixində 1857 nömrəli fərman. Bu fərmanın 1.4-cü bəndinə əsasən qoşulma proseduru 7-dən 2-yə, qoşulma müddəti isə 41 gündən 20 günə endirilmişdir. Deməli, prosedurlar 7-dən endirilib 2 prosedura, qoşulma müddəti 41-dən 20 günə. Bu, belə deyək, sənəddə belədir, yoxsa doğrudan da bu müddətlərə əməl olunur? Yox, həqiqətən də 20 gün ərzində, yəni quraşdırma işləri həyata keçirilir. 20 gün ərzində həyata keçirilir. Əvvəlki müraciətlərdə prosedur olaraq sahibkar müraciət edirdi, baxış keçirilirdi, bildiriş təqdim olunurdu, cümlət hazırlanırdı, icazə alınırdı, müəyyən olmuş qurumdan. Quraşdırma işləri aparılırdı, yekundə şəbəkəyə qoşulurdu. Və belə halların qarşısının alınması üçün də elektron müraciətlərin icra olunması sistemi yaradılmışdır. Və razılıq tələb olunan qurumlara sahibkar ayrı-ayrıqda müraciət etmədən Temin Şura vasitəsilə elektron portal üzərindən icazələrin alınması həyata keçirilir. Yəni, yəni internetlə müraciət olunur ki, enerji şəbəkəsinə qoşulmaq istəyir və lazım olan sənədlərdə internetlə təqdim edirlər. Asan xidmət və asan kamla mərkəzlərinə də müraciət edirlər. Həmin o müraciətlərdə özünə xidmət pəncərəsi yaradılıb və yaxud da elektron şəkildə vətəndaş evindən oturduğu halda da müraciət edə bilər. Bəli. Mən Nura müəllim iki məsələni dəqiqləşdirdim. Birincisi bu şəbəkəyə qoşulmanın xərci nə qədərdir? Bakı əgər mümkünsə zəhmət olmasa Bakı və rayonlar üçün deyərdiniz bunun qiymətini? Bu ümumiyyətlə tarif bir məbləğdir. Azərbaycan Respublikasının bu 1857 nömrəli fərmanın 2.4-cü bəndinin icrası ilə əlaqədar Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 180 nömrəli qərarı var. 27 aprel 2018-ci il qərarı. Bəli. Həmin 180 nömrəli qərardır. 180 nömrəli qərar üzərindən də həmin o məbləğlər, demək, sahibkarların tələb olunan gücü 150 kilovata qədər, 150 kilovata daxil olmaqla 20 gün və ya 10 gün müddətində həmin məbləğlər qoşulma haqqının məbləği təsdiq edilmişdir həmin qərar üzərində. Deməli, 20 gün və 10 gün tez qoşulanda daha çox vəsait ödənilir, 20 günə daha az olur. Məsələn, belə deyək, 5 kilovatlıq xətti çəkmək üçün Bakı şəhərində obyektdə hansı məbləğdə xidmət haqqı? Bu, belə deyək, abonent və sahibkarın müraciət kateqoriyasına uyğun olaraq dəyişilir. Kənd təsərrüfatı təyinatlı obyektlər vardır, sənaye təyinatlı obyektlər vardır, ticarət, istimaiyyəşə və məişət və digər növ xidməti obyektlər üçün nəzərdə tutulub. Kənd təsərrüfatı təyinatlar üçün 5 kilovata qədər 630 manat, sənaye təyinatlı obyektlər üçün 700 manat, ticarət, istimaiyyəşə, məişət və digər növ xidmət obyektlər üçün də 840 manat nəzərdə tutulub. Bu, 150 kilovatlıq, amma daha bahalıdır, səhv eləmirəmsə. Bu, ticarət növ təyinatlı obyektlər üçündür. Bəli. Ticarət, istimai əşyə, məişət və digər növ xidmət obyektləri üçün nəzərdə tutulub. Ən bahalı qiymət tarif hansındadır bəs? Ticarətdir. Neçədir orada? 840 manat. Yox, 150 kilovatdan söhbət gedirsə. 150 kilovatı deyirsiniz. 150 kilovat üzrə deməli 30.750 manat olmalıdır. 30.750 manat. Yəni, bəli, bu 180 nömrəli qərar üzərində. Bəli, bəli, Nazirlər Kabinetinin qərarıdır. Çünki bir qədər əvvəl, deməli, Vergilər Naziri və İqtisadiyyat Naziri Mikayıl Cabbarov, deməli, bildirmişdir ki, dövlət qurumlarında bu infrastruktur tarifləri yüksəkdir, bunları azaltmaq olar. Biz onun üçün soruşmaq istəyirik. 30.000 manat tam burada görülən xidmətlərin dəyərinin ödənilməsinə gedir, eləmi? Bəli, bəli, bütün quraşdırma işləri həyata keçirilir və sonunda vətəndaşın sayğacı qoyulur. Və elektrik enerji şəbəkəsinə fiziki qoşulması həyata keçirilir. Aydındır. Nural müəllim, təşəkkür edirik bizə ətraflı məlumat verdiyiniz üçün. Əminim deyirik ki, sahibkarlarımız bu imkanları qiymətləndirəcəklər. Təşəkkür edirik, çox sağ olun. Bir daha xatırladaq ki, bizim telefon bağlantısında sahibkarların elektrik enerji şəbəkəsinə, sahibkarların obyektlərinin elektrik enerji şəbəkəsinə qoşulmasındakı yeniliklər haqqında məlumat verdi Azərişıq ASİC-nin Asan Xidmətlə İş və Elektron İdarə Etmə Departamentinin şöbə müdiri Nural Mötəbərdi. Biz isə bugün vergi məcəlləsinə dəyişikliklər, daha dəqiq dəyişikliklər üçün təklifləri müzakirə edirik, hansı ki, indi bir sənəd şəklində var, amma hələ bu Milli Məclisin özündə də müzakirə olunur. Böyük ehtimalla burada dəyişiklik olunacaqdır və son nəticə axırda rəsmi təsdiqlərində bilinəcək. Bizim qonağımız Equita şirkətinin partnyoru Müşfiq Əliyevdir. Müşfiq müəllim, deməli, post terminalların çatışmazlığı məsələsi indiyə qədər əslində, post terminallar üçün güzəşlər verilirdi. Yəni, bu ədəbi vardı. Düzdür, hələ bu işə düşməyib. Bunun işə düşməsi də ayrıca bir, belə deyək, mövzudur. Nə vaxt işə düşə bilər sizcə bu? Online kassa aparatları lazım idi. Orqanların verdiyi məlumata görə bu proses artıq bitmişdi və çox yaxın vaxtlarda onun işə düşməsi gözlənilir. Yəni, və artıq bir çox obyektlərdə bəli, o işləyir.
Deməli, mən dinləyicilərə izah edeyim, bu yeni ədəbiyyədən olan güzəşt nədən ibarətdir? Tutaq ki, biz gedirik hansısa marketə və burada 100 manatlıq əməliyyat aparırıq. 100 manatlıq əməliyyata görə həmin sahibkar hökumətə 118 manat ədəbi ödəyəcəkdir. Biraz az. Hə, yəni biz tərsini hesablayanda içərisində orada həmin məbləğ. Tutaq ki, 18 manatlıq əlavə dəyər vergisi var. Elə bir məbləğlə əməliyyat aparmışıq ki, həmin o, əgər o post terminalla biz ödəmişiksə onun pulunu, deməli, həmin 18%-in 15%-i, yəni 2 manat 70 qəpiyi bizim özümüzə qayıdır, müştəriyə qayıdır. Yox, əgər o biz o pulu kassaya nağd ödəmişiksə, yəni yenə də kassa çeki varsa, biz artıq oradan elə 1 manat 80 qəpiyə alırıq. Bəli. 10%. Kassadan ödəyəndə 1 manat 80 qəpiyə alırıq. Post terminalla ödəyəndə, kartla ödəyəndə artıq daha çox məbləğ alırıq. Hökumət bunu eləyir ki, insanlar belə kassa çekində vursunlar, necə deyirlər, post terminalla vursa. Amma bu yaxınlarda başlayacaqdır. Deyək. Bildiyim qədər artıq proses bəlkə də başa düşüb bəlim. Biz bunu soruşarıq vergi nazirində və növbəti verişdə sizə məlumat verəcəyik, dinləyicilərə deyirəm. Bir məsələ də vardı, bu post terminallar bəzən olur, amma işləmir ya da ümumiyyətlə olmur. Bunlar üçün bir nəzarəti artırmaq üçün bu vergi məcəlləsində bir dəyişiklik nəzərdə tutulubmu? Bəli, sırf maliyyə sanksiyalarının o tətbiqi, siz dediyiniz o təşviq də var, yəni o da çox bir müsbət haldır ki, o təşviq də var öz yerində 25, və həmçinin bəli. Və həmçinin maliyyə o sanksiyalarının o genişləndirilməsi də var. Yəni məsəl üçün post terminal quraşdırılmamasına görə və yaxud da ki, quraşdırılıbsa, onun istifadə olunmamasına görə birinci dəfə 1000 manat, ikinci dəfə 3000 manat və növbəti dəfələr isə 6000 manata qədər maliyyə sanksiyasının o tətbiqi gözlənilir. Bu indi təzə olacaq, eləmi? Bəli. Hə, doğrudan da indiyə kimi var idi belə bir tələblər, amma onun olmamasına görə cərimələr yox idi. Demək, post terminal olmamasına spesifik görə... Spesifik bu post terminallara görə bu maddəni... Xüsus olaraq post terminallar üçün sahibdir. 1000 manat birinci dəfə, ikinci dəfə... 3000, üçüncü dəfə, növbəti dəfələr isə 6000. 6000. Yəni, belə başa düşdüm ki, bütün obyektlərdə artıq post terminallar olacaqdır. Çünki İnşallah. Heç bir sahibkar, necə deyərlər, itirmək istəməz onu. Bir də ki, dövriyyənin gizlədilməsinin qarşısını almaq üçün əlavə tədbirlər varmı? Çünki vergilər, vergi xidmətinin, biz vergilər nazirliyi o qədər demişik ki, vergi xidmətinin indi əsas işi dövriyyəni ağartmaqdır. Görünsün bu. Yeni hansısa bir tədbirlər, orada üsullar? Ümumiyyətlə, vergi məcəlləsi indiyə kimi və bu son dəyişikliklərdən sonra çox böyük bir baza yaradıb verginin ağarması ilə bağlı. Və məncə bu və artıq proses çox başlayır və çox davam eləyir və həmçinin Vergilər Nazirliyi və digər orqanlar da bunu bizə bildirirlər və biz də gündəlik onu görürük və eyni o zamanda növbəti dəfələrə, yəni o gələcəkdə ehtiyac duyularsa buna müvafiq dəyişikliklər də edilə bilər. Yəni. Bizim bir dinləyici yazdı ki, deməli, banklar post terminalları baha faizlərlə verirlər. Bunları da nəzərə alsınlar. Deməli, 33-34 rəqəmlərlə bitən nömrədən gəlib bu mesaj. Bahalı faiz deyəndə ki, post terminalı yəqin ki, özündən getmir söhbət. O post terminala düşən vəsaitin dövriyyəsindən, deyəsən, bankın tutduğu puldan gedir. Bankın faizlərini, yəni bankın xidmət haqqından. Xidmət haqqı. Bahadır bizdə bu xidmət haqqları. Təxminən hər banklarda fərqlidir, məncə 1-2 faiz çərçivəsindədir. 1-2 faiz. Bunun azaldılmasına hökumət hər hansı formada təsir edə bilərmi? Yəni məhz post terminaldan keçən pul üçün ayrıca bir məbləğ müəyyənləşdirsin ki, sahibkarlar da əziyyət çəkməsinlər. Bunu dövlət buna məncə qarşı bilməz, amma müəyyən güzəştlər edə bilər ki, banklara, məsəl üçün və yaxud da ki, banklar özləri də yəqin ki, öz xərclərini müəyyən qədər nəzərdən o keçirib bu faizləri sırf rəqabətin artılması üçün faizləri də endirə bilərlər. Yəni, bu mümkündür. Ən yaxşısı odur ki, bankların post terminallara hansı faiz tətbiq etdiyini deməli, açıqlamaq ki, sahibkarlar baxsınlar, harada daha aşağı faiz varsa, məhz ora yönəlsinlər. Çünki bu rəqabətdir. Hansısa bank görsə ki, artıq sahibkarlar onun post terminallarından istifadə etmirlər. Həli. Artıq o məcbur olub faizləri aşağı endirəcəkdir. Biz əlavə toxunmadığımız hansısa dəyişiklik varmı vergilər məcəlləsində? Ümumiyyətlə, dəyişikliklərin sayı artıq çoxdur. Və qeyd etdiyim kimi, 154 maddəyə bir dəyişiklik var. Toxunmadığımız məsələlərdən nə qalır burada?
Bəlkə müəyyən aksiz vergiləri ilə bağlı müəyyən bir dəyişiklik var. Aksiz vergilərinin, yəni spirtli içkilərə, siqaretlər üçün aksiz vergilərin o qaldırılması çox da deyil, amma müəyyən qədər o qaldırılması 20 manatdan 31 manata qaldırıldı, səhv eləmirəmsə. Bəli, orada müxtəlif siqaretlər üçün dərəcələr var, bəli, və siqaret üçün hər 1000 ədədinə 20 manatdan 31 manata qədər. Sonra ancaq idxal olunanlara aid idi, yoxsa yerli istehsala? Ümumiyyətlə hamısına. Ha, bu deməli siqaretlər üçün də, spirtli içkilər üçün də aksiz vergilərinin artırılması gözlənilir. Yəqin ki, bunların hökmən qiymətlərini bir dənə o kanyak üçün də aşağı salınıb. Bəli. Çox. Yəqin ki, qiymətlərinə təsir eləyəcəkdir. Bəli. Zərərli orqanizm üçün zərərli, necə deyirlər, vərdişlərdir. Ona görə də biraz azaltmaq lazımdır. Təşəkkür edirik Müşfiq müəllim. Bizim studiyamıza gəldiyinizə görə və suallarımıza cavab verdiyinizə görə bir daha xatırladırıq ki, biz bu gün Azərbaycanda 2020-ci ildə Vergi Məcəlləsinə gözlənilən dəyişikliklərin layihəsini müzakirə edirik və sahibkarlarımız üçün maraqlı yeniliklər var. Dünyada və Azərbaycanda baş verən biznes yeniliklərlə biz verilişimizi yekunlaşdırırıq. Növbəti həftədə görüşənədək salamat qalın. Sağ olun. Sahibkar vaxtı.